Azərbaycanlı qanuni oğru Əli Heydərov Moskvada qətlə yetirilib. Kanal 13 APA-ya istinadən xəbər verir ki, Albert Rıji ləqəbi ilə tanınan kriminal avtoriteti fitness mərkəzində güllələyiblər. Killer Əli Heydərovun Kürək nahiyəsindən atəş açıb. Qeyd edək ki, Albert Rıji kimi tanınan Əli Müseyboğlu Heydərov 1981-ci il fevral ayının 2-sində Gəncədə anadan olub. Albert Rıji ləqəbi ilə məşhurlaşan Əli Heydərov qanuni oğru adını 2012-ci ildə Sankt-Peterburqda Mengrel kriminal avtoritetlər Krad və qardaşları tərəfindən alıb. Ded Hasan klanında yer alan Albert Rıji Rusiyanın şimal qəbr regionu üzrə Smatrayoşu təyin edilib.